Xəstəxanadan narazı vətəndaş problemi ictimailəşdirmək istəsə nə baş verir? Jurnalist Sevinc Vaqif qızı avqustun 23-də Facebook səhifəsində xəstəxanalarda üzləşdiyi problemi paylaşıb. Gəlib atamı xəstəxanadan çıxartmaq istəyəndə qarşıma bir sənəd qoydular. Öz xoşumla xəstəni xəstəxanadan çıxardığımı yazdım. Şikayətim nədəndir hissəsinə həkimlərdən şikayətim var qeydini qoydum. Həkim etiraz etdi ki, əgər bu yazdığım şikayəti dəyişməsəm, xəstəni xəstəxanadan çıxara bilmərəm. Mən də dedim ki, xəstəni çıxarırım. Kimin hünəri var, qarşıma çıxsın desin ki, çıxara bilməzsən. Atamı xəstəxanadan çıxardım və mərkəzi klinikanın reanimasiya şöbəsinə yerləşdirdik. 17 günlük mücadilədən sonra atamın ürəyi dayandı. Amma 5 nömrəli xəstəxananın həkimləri hələ də tanıdığımız bir həkim vasitəsilə bizə söz göndərirlər ki, ona deyin, gəlsin şikayətini geri götürsün. Səhiyyə müəssisəsi bu hüququ əngəlləyə bilərmi? Xəstəxana ilə xəstə arasında hansı sənədlər imzalanır? Bəzən görsən ki, burada müqavilələrdə müəyyən, məsəl üçün, qanuna uyğun olmayan nüanslar da olur. Misal üçün, yazdılar ki, həkimdən heç bir halda şikayət edə bilməzsən, vətəndaş da orada ona qol çəkir. Çünki həmin an həyəcan vəziyyətində də öz yaxın qohumu və s. Yəni, onu fikirləşəcək bir halda deyil. Əslində, bütün bağlanılan yazılı müqavilələr qanunvericiliyə, konstitusiyaya və s. uyğun tərtib olunmalıdır. Əgər bu uyğun tərtib olunmursa, həmin müqavilələrin özü də etibarsız hesab edilir. Yəni, bu, ona vətəndaşın imza qoyub-qoymamasının belə bir əhəmiyyəti yoxdur. Sahibkarlıq subyekti olan özəl xəstəxanalarda necədir? Müəssisə rəhbərliyi xəstədən şikayət etməməsi üçün öhdəlik tələb edə bilərmi? Onlar öz daxili nizamnaməsini qəbul edə bilərlər. Onların vətəndaşlarla razılaşması, ikili müqavilələr, aldıqları qiymət, aldıqları məbləğlər və s. Təbii ki, bunlar hamısı fərqlidir. Amma bu demək deyil ki, özəl xəstəxanalarda belə deyək ki, bu nəzarətdən kənardadır. Əslində, əhalinin sağlamlığını qorunması haqqında qanunda da bu göstərilibdir. Yəni, təcili və təxirə salınmaz tibbi yardımdan, məsəl üçün, hansısa bir özəldə və ümumiyyətlə xəstəxanadan imtina etmək hüququ yoxdur. Və vətəndaşa sən heç bir halda müqavilə imzaladıb, onun ifadə azadlığın əlinə ala bilmərsən. Bu, onun fundamental hüququdur. Vətəndaş razı qalmaya bilər, razı qala da bilər, razı qala-qala da şikayət edə bilər. Bu da onun ifadə hüququdur, razı qalmaya-qalmaya da şikayət edə bilər. Əgər xəstəxana və yaxud da həkim, kimsə vətəndaşın yazdığı hər hansı bir statusdan və yaxud da ki, şikayətdən onun öz şəxsi nüfuzuna və yaxud da ki, həmin o xəstəxananın hansı bir nüfuzuna ziyan dəydiyini və yaxud da hansı yalan məlumatların paylaşıldığı qənaətinə gələrsə, bunun üçün də artıq məhkəmə belə deyək ki, var, müvafiq orqanlar var və həmin qurumlar da ora şikayət eləməlidir. Jurnalistin şikayətinə Səhiyyə Nazirliyinə münasibət almaq mümkün olmayıb. Təbibdən Azadlıq Radiosuna məsələnin araşdırılacağı bildirilib.